Bu ana qədər İsraildəki hadisələr zamanı xəsarət alan azərbaycanlılar barədə məlumat daxil olmayıb. Xarici İşlər Nazirliyindən bildirilib ki, Azərbaycanın İsraildəki səfirliyi tezliklə vətəndaşlarımıza müraciət edərək qaynar xətt yaradacaq. Yeri gəlmişkən, Azərbaycanın İsraildəki səfirliyi Azərbaycan vətəndaşlarına çağırış edib, bu barədə səfirliyin X hesabında paylaşım edilib. Azərbaycan vətəndaşlarının nəzərinə İsrail Müdafiə Qüvvələri tərəfindən müharibə vəziyyəti elan edilib. Bununla əlaqədar Azərbaycan vətəndaşlarına ölkə daxili səfərlər etməməyi, təhlükəsizliyə riayət etməyi, ehtiyatlı olmağı, yerli dövlət qurumlarının verdiyi təlimatlara uyğun davranmağı tövsiyə edirik, deyə paylaşımda qeyd edilib.